1993-cü ilin 2 aprel tarixi. Bugünə qədər bu tarix Kəlbəcəri bizdən alan tarix qan yaddaşı kimi qeyd edilirdisə, artıq Kəlbəcərdən olanlar doğma torpaqlarına qayıdacaqları günü səbirsizliklə gözləyirlər. Bugünkü günümüzdə də çox sevinirəm. Bilər xoşbəxtəm ki. Xəyalıma da gəlməzdi ki, Kəlbəcər anılsın. Kəlbəcərdən ötürü darıxırıq. Getmək istəyirik Kəlbəcərə. Yenə də ürəyimiz oradadır. Yenə qayıtmaq istəyərik. Yenə o günlərimizi görmək istəyərik. Kimi yaşlı vaxtında, kimi gənckən, kimi isə heç Kəlbəcəri görmədən tərk etdi öz doğma yurdunu. Biz həmən günü, o rayondan çıxan günü işdən gəlmişəm. Gəlib evə gələndə qəfildən heç gəldiyimiz bir saat döyüldü, atdılar evlərimizin üstündən. Biz o evdən elə vəziyyətdə çıxdıq ki, ancaq elə çıxıb maşına minib çıxmışıq uşaqlarla. Gəldik, Romun o yüzündə qaldıq, nə qədər qaldıq, maşınlar şey oldu, buraxmırdılar, buraxırdılar, nə bilim az-az. Maşın kimisi söküb yoldan çıxırdı, məndə maşınla. Deməli, 10 nəfər uşağıdır. Nə qədər çətin olsa da, indi o günlərin ağrısını, acısını unutduran zəfər tariximiz var. O zəfər doğma yurd yuvasından məcburi köçkün düşənləri bir gün öz torpaqlarına qovuşduracaq. 28 ildir doğma el obasından ayrı qalan kəlbəcərlilər də həmin günü böyük səbirsizliklə gözləyirlər. Kəlbəcəri ilə həsrətindən gözləyirəm ki, yuxularıma girirdi, indi artıq həqiqətdir. O gözəl diyar, o gözəl kəndimiz, o gözəl erməninin tapdağından qutarıbdır. Düzdür, nə ac qalmadıq, yaxşı dolandıq, amma Kəlbəcər həsrəti o qədər çətin idi ki. Köhnə şəkildir, bu da məktəbdə, bu bizim evdir, indi hal-hazırda da bu evdir, qalıb yanıqdır bu ev, qalıbdır beləsinə. Gözləyirik ki, havaq qayıtsa biz hamımız qayıdacaq uşaqlarımızla birlikdə Kəlbəcərə. Yaş öz çatıbdır, gedək heç olmasa doğma torpağımızı görək. O çox damxanı özüm, əlimlə süpürüb o tərəfə özümə bir yuva düzəldəcəyəm Allah qoysa. Bizim ümidimiz var idi ki, o torpaqlara qayıdacaq. Mən deyərdim ki, bir il orada yaşasam da yenə gedəcəm. O öz torpağımda heç olmasa bir daxma düzəldim orada. Kəlbəcərə laf ayaqyalın getmək istəyirəm. Mən orada kiçik bir daxmada da olsa gedib yaşamaq istəyirəm.